Novruz bayramı ərəfəsində Azərbaycanda koronavirusun təhlükəsinin qarşısını almaq üçün preventiv tədbirlər görülməlidir. Bunu Unikal Orqa açıqlamasında Türkiyənin Hacettepe Universiteti Xəstəxanasının həkimi Turanə Rəsulova bildirib. O qeyd edib ki, koronavirusun yeni ştamının sürətlə yayılmaması üçün qapanma zəruridir. Son zamanlar Azərbaycanda koronavirusla bağlı rəqəmlər sürətlə artır. Əslində buna mutant virusun yayılması demək olar. Azərbaycanda yeni virusun analizinin aparılıb-aparılmadığını deyə bilmərəm. Düşünürəm ki, Azərbaycanda virusun belə sürətlə yayılması ictimai nəqliyyatda olan problemlərlə bağlıdır. Nəzərə alsaq ki, 9 günlük bayram tətili ərzində insanlar daha çox hərəkətdə olacaq və bir-birinə qonaq gedəcəklər. Bu dönəmdə qapanmanın olması toplum üçün faydalı olar. Mən Novruz bayramı ərəfəsində qapanmanın tərəfdarıyam. Tam qapanma olmasa belə müəyyən məhdudiyyətlər tətbiq olunmalıdır. Düşünürəm ki, bu yolxanların sayının azalmasına təsir edəcək. Əks halda koronavirusa yolxanların sayı 2-3 minə qədər yüksələ bilər. Bu da xəstəxanalarda yer çatışmazlığına gətirib çıxarır. Hətta mutant virus yayılarsa, ölüm halları arta bilər. Yenə krizin yaşanmaması üçün qapanmanın olması mütləqdir, deyə o bildirib.